Dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Demək ki, Şuşada sərhəd var. Deyəndə də mənə Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, nə zastavı yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranıb. Ta şimaldan cənuba qədər. Kəlbəcərdən Cəbrayıla qədər Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Gedir orada yaratdı. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Və burada mənim burada bir rezidensiyam olsun. Və mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim, bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm, məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin.